aparıcı Azər Axşamın, həyat yoldaşının, milli qəhrəman Mübariz İbrahimovu təhqir etdiyi iddia olunur. Səbinə Şabanova adlı Facebook istifadəçisi öz paylaşımında həyat yoldaşı Azər Axşamın ölkədə yeganə kişi olduğunu bildirib. Sonra o yazdığı statusun rəy bölməsində Mübariz İbrahimovla bağlı xoşa gəlməz sözlər qeyd edib. Buna cavab olaraq izləyicilərdən biri onun mesaj bölməsinə yazaraq irad bildirib. Adı çəkilən xanım isə daha irəli gedərək milli qəhrəmanı təhqir etməkdən belə çəkinməyib. Big Az xəbər verir ki, məsələ ilə bağlı aparıcı Azər Axşam Unikal Orqa açıqlama verərək bildirib ki, həmin profil onun həyat yoldaşına aid deyil. Yalandan mənim arvadımın adından səhvə açaraq bu cür təhqir edici və xoşa gəlməyən paylaşımlar edirlər. Həmin səhvə mənim həyat yoldaşımın deyil, yalandan onun fotosunu yerləşdiriblər.